Değerli izleyiciler, 10 avqust günü TikTok platformasında qarşıma çıxan maraqlı videoları bəyənib öz şəxsi fikirlərimi yazırdım. Və ondan sonra TikTok platformasından çıxdım, öz şəxsi işlərimi gördüm. Və dünən gecə 12 avqustda TikTok platformasını təkrardan yüklədim və ardından bir-bir videolara baxarkən 11 avqustda Sevinç adlı xanım jurnalist, özü də jurnalistdir. Başladı nalayaq sözlər istifadə etməyə və şəxsiyyətimi alçatmağa, təhdid etməyə, üstəlik də təhqir və nə səbəbə təhdid və təhqir və şəxsiyyətimi alçardır. Hamısını bir-bir göstərəcəm sizə. Deməli belə əziz izləyicilər, həmin xanım, Sevinç xanım, mənim şəxsi TikTok platformama yazdı ki, yekə kişi sən ard-arda 10 dənə videonu niyə bəyənibsən, like edibsən, özün də bilirsən ki, ard-arda bəyənərkən spam olur. Və mən də açıqlama verdim ki, Sevinç xanıma, mən sizin videoları ard-arda bəyənməmişəm. TikTok platformasında keşf et deyilən bir funksiya var, yer var. Orada videolarınız çıxıb, mən bəyənib və öz şəxsi fikrimi yazmışam. Rəy də bildirmişəm hətta videonuzda. Mənə sağ ol deməkdənsə, mənə qayıdıb ağzınıza gələni deyirsiniz. Və deməli belə əziz izləyicilər, ardından gördüm ki, həmin Sevinç xanım mənim TikTok platformasında şəxsi profilində olan videolarımı ard-arda bəyəndi. Və mən də ardından gördüm ki, həmin xanım qəsdən bəyənib, mən də onun videolarını bəyəndim. Amma ki, ondan sonra da yazdım özünə də. Dedim ki, siz bəyəndiniz deyən, mən də qəsdən bəyəndim. Ondan sonra başladı mənə artıq əsik deməyə, yazdı ki, mənə sizin etdiyiniz hərəkət düzdürmü, savadlı oğlansız. Ardına yazıb ki, sən məni kimləsə səhv salma, ha, qələt edirsən, qəsdən edirsən. Tapıb sənin ağzını cıraram, sən haranın ziblisən, mənə deyir, şəxsiyyətimə deyir. Siz kimsiz Sevinç xanım birincisi? Tanımadığınız, eləmədiyiniz bir insanın şəxsiyyətinə alçaldırsınız, haranın zibilisiz deyirsiniz, sizə kim haqq verir, sizin arxanızda duran kimdir ki, siz belə yekə-yekə danışırsınız. Deməli, ardınca da üstəlik mənə deyir, haranın zibilisən ki, dünənki cücə mənə qəsdən nəsə edəsən. Əziz izləyicilər, siz görün də, ekranda da gördüyünüz kimi artıq əksik yazmaqlarını, üstəlik şəxsiyyətimi alçatdığına görə kim haqq verir? Deməli belə, ardından da mənə yazır, ay qarnı qurtdu küçə jurnalistləri. Qarnı qurtdu küçə jurnalisti mən olsaydım, sizin videolarınızı görərsəyən, heç mən bəyənib, nə də rəy bildirmərəm. Əgər qarnı qurtdu küçə jurnalisti olsaydım. Və əziz izləyicilər, ən əsas məqamına gəlib çıxıram. Ardından da Sevinç jurnalist və ya hüquqşünas, bilmirəm hansıdır, amma ki Sevinç xanım deyə tanıyıram. Ardından da mənə yazıb ki, səni tapdıraram, ağzını cıraram, bildin, dağın kəlləsində qoyun otarıb, qondarma vəsiqə alan dilənçi jurnalist. Əgər mən dilənçi jurnalist idimsə, qondarma vəsiqə alırdımsa, vəsiqənin üzərində nə yazılıb? Azərbaycan Respublikası, düzdürmü? Üstəlik, vöyün yazılıb və vöyünüm də var. Mən qondarma jurnalist idimsə, mən necə vöyün açdırırdım, dövlətə vergi verirdim, hesabat verirəm. Bəs necə eləyirəm bunları? Mənim peçatım hardan var? Dağın başında qoyun otarıb vəsiqə alırdımsa, bunlar hardan var məndə? Ay Sevinç xanım. Özünüz də jurnalistsiniz. Savadınız bir qram mı yoxdur sizin? Bu qədərmiş savadsızsınız məgər. Heç olmasa gedin araşdırın, demirsiniz mənə, yazmışsınız ki, sən kimsən, ey sənin adını, saytıvı adını mən verərəm mətbuat şurasına, darıxma. Get ver görüm kiməm mən. Get araşdır. Tembol də sənin Sevinç xanım. Mənim nömrəm səndə var. Üstəlik hər gün də statuslarımı izləyirsən, şəkillərimə baxırsan, paylaşdıqlarım, düzdürmü? Get araşdır. Gör bu tovuzlular.az. Peçat, fiziki fəaliyyət göstərirəm üstəlik. Azərbaycan Respublikası. Vöynüm də var, hesabat da verirəm. Bu bir saytım. Bu digər saytım. Xəbərlivi.
Azərbaycan Respublikası, böyünüm, hər bir şeyim var. İndi sən de görüm. Mən dağda qoyun otararkən qondarma vəsiqə alıb fəaliyyət Yəni göstərən burdan sözüm jurnalist odur ki, Sevinç xanım, mənlə kimsə səhv salmayın. Birinci insanı araşdırın, ondan sonra kiməsə nalayiq söyüşlər, təhqirlər, təhdidlər istifadə edin. Sizin axırıncı dəfəniz olsun mənlə elə tonda danışdığınız.